Xalq artisti Rafiq Əliyev vəfat edib. Rafiq Əliyev 71 yaşında dünyasını dəyişdi. Allah ona rəhmət etsin. Rafiq Hacıbaba oğlu Əliyev 14 noyabr 1949-cu ildə Füzuli rayonunun Merdini kəndində anadan olub. 1974-cü ildə Azərbaycan Dövlət İncəsənət İnstitutunun Musiqili Komediya Aktyorluğu Fakültəsinə daxil olub. 1976-cı ildə Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrına işə dəvət olunub. Teatrda çalışdığı 30 ildən artıq dövrdə maraqlı obrazlar qaleriyası yaradıb. O, 2004-cü ilin mayında Azərbaycan Teatr Xadimləri İttifaqının konferansında İttifaqın yaradıcılıq məsələləri üzrə sədr mavini vəzifəsinə seçilib. Azərbaycan Teatr Sənəti qarşısında göstərdiyi xidmətlərinə görə 1990-cı ildə Respublikanın Əməkdar Artisti, 2007-ci ildə Respublikanın Xalq Artisti fəxri adlarına layiq görülüb. Allah ona bir daha qəni-qəni rəhmət etsin. Sonda videomu bəyənməyi, yorum yazmağı və kanalıma abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Təşəkkürlər.